Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugün Azərbaycan mediasından danışacaq qonağımız media eksperti Qulu Məhərrəmlidir. Qulu müəllim, xoş gəlmişsiniz. Xoş görmüşük. Qulu müəllim, Mətbuat Şurasının sədri Əflatun Amaşov parlamentdə internet mediaya 1 milyon manat vəsait ayrılmasını xahiş edib. Onun bu təklifini necə dəyərləndirirsiniz? Mən Mətbuat Şurasının sədri Amaşovun bu təklifini müsbət dəyərləndirirəm ki, internet mediasının inkişafına pul lazımdır. Amma bu pul kimlərə veriləcək, necə veriləcək, ümumiyyətlə bir geri baxıb təcrübəyə nəzər yetirsək, yəni doğrudan mı mediaya pul ayırmaq onu bəlli səviyyəyə qaldırır və onu cəmiyyət üçün dəyərli eləyir. Yəni, bax, bununla bağlı suala müsbət cavab vermək olunur. Məsələn, bizdə KİVƏ dəstək fondu var və neçə illərdir ki, doğrudan dövlət qayğısı ilə ora pul verilir və oradan da bizim qəzetlərimiz, deməli, pul alırlar. Amma bugün cəmiyyətdə o qəzetlər nə dərəcədə effektlidir? Yəni, doğrudan mı o pulun ayrılmağı Azərbaycan mətbuatını xoşbəxt eləyir və onu bəlli bir keyfiyyət mərhələsinə qaldırır. Mən bu suala düzü müsbət cavab verməyə çətinlik çəkirəm, çünki yoxdur elə bir qəzet bugün Azərbaycanda ki, onu hamı oxusun, o cəmiyyəti düşündürən problemlərdən yazsın və Azərbaycan oxucusuna ölkədə gedən proseslərin gerçək mənzərəsini göstərsin, diskussiyalar aparsın, cəmiyyətin problemlərini dilə gətirsin və cəmaat o mətbuat oxuyanda məmnunluq olsun. Yəni, mətbuat nədir? Bax, jurnalistika prizmasından medianın fəlsəfəsi nədir? Bax, hesab edin, meşədə ağaçların uzun müddət yaşamağın çox səbəbi var. Mühit var, qidalanma var, su var, bu ağaçların yaşaması üçün şərait var. Və həm də bu ağaçlara daraşan çoxlu həşərat olur. Və ağaçdələn quşu var, o bütün ağaçlarda meşədə sanitar iş aparır. O həşəratları dənləyir, təmizləyir, ağaçların çürüməsinə imkan vermir, onların biraz daha yaxşı, deməli, böyüməsinə imkan verir. Çünki o həşəratlar ağacı məhv edir, qabığını yeyir, qidalandırmanı dayandırır və s. Bax, mətbuat, qəzetlər cəmiyyətdə o ağaçdələn funksiyasını yerinə yetirməlidir. Yəni, cəmiyyətdəki nöqsanları tənqid eləməlidir. Həşəratları ifşa eləməlidir. Onları xalqa göstərməlidir ki, bax, bunlar bu cəmiyyətin inkişafına, bu dövlətin inkişafına mane olur. Bax, indi mən deyirəm, o KİVƏ dəstək fondundan pul alan həmin mətbuat orqanları, o qəzetlər bu funksiyanı yerinə yetirə bilir ya yox? Bu qəzetlər bu cəmiyyətin güzgüsü ola bilir ya yox? Bu qəzetlər doğrudan dördüncü hakimiyyət ola bilirmi? Ola bilmir. Yəni, doğrudan bu qəzetlər, bu mətbuat Azərbaycan cəmiyyətinin səsidir. Onun güzgüsüdür. Onun düşünən beynidir. Onun danışan dilidir. Onun görən gözüdür. Vaxtı ilə Həyat qəzeti 1906-cı ildə nəşrə başlayanda deməli, bizim çox böyük mütəfəkkirlərdən biri Əhməd Bəyə bir yaxşı söz demiş ki, əgər Zərdabi Əkinçi qəzeti ilə bu xalqa bir göz vermişdirsə, Əkinçi qəzeti ilə, amma Həyat qəzeti ona ikinci göz verdi. Yəni, qəzet cəmiyyətin görən gözüdür. O görən gözlər yaxşı görmürsə və o gördüklərini də xalqa yaxşı göstərmirsə, ona pul vermək nə mənası var ki? Yəni, bizdə tutaq ki, dönər köşkləri var, nə bilim, başqa ticarət obyektləri. Orada da insanlar işləyir, qəzetdə də insanlar işləyir. Bu müqayisə nə qədər qüsurlu olsa da, deməli ki, hərə işləyir və öz funksiyasını yerinə yetirir. Yəni, əgər bu köşkdə işləyən, bu qəzet çap eləyən adam o cəmiyyətin inkişafına dəstək verə bilmirsə, onda o fəaliyyət göstərməyin nə mənası var ki, mən fonddan ildə 120 manat, 150 manat pul alım, amma bu cəmiyyətə heç bir faydam dəyməsin. Yəni, bu doğru yanaşma deyil. Belə qərəzsiz görünməyək deyil. Məsəl üçün, bax, o siyahı verilir bəzən
Kivə dəstək fondu elan eləyir ki, aşağıdakı qəzetdə. İndi bir ikisinin adını bilirik. O təxminən bir 20-yə yaxın qəzetdən, elə olur ki, onun 50% qəzetin, məsələn, mən media adamıyam. O qəzetlərin yarısını mən eşitməmişim və görməmişim. Köşkdə də heç hərdən bir maraqlanmam ki, soruşuram o satıcılardan ki, nə qəzetlərdir, bax, bu niyə alınmır, deyib, bunu heç kim almır. Məsələn, qəzetlər var. Məsələn, tutaq ki, Səs qəzeti deyilən bir qəzet var imiş. Ya, məsəl üçün, Mövqə qəzeti var. O qəzetləri, yəni, soruşuram, bunu alan var, oxuyan var. Amma axı, bunlar hər dəfə 60 min, 80 min, 100 min, 120 min. Bunlar pula, bunlar dövlətin puludur. Bunlar mənim, sizin büdcəyə ödədiyimiz vergidən maliyyələşəndir. Yəni, o doğrudan heç bir effekt vermirsə, orada ola bilər ki, orada doğrudan istedadlı jurnalistlər var, yaxşı reportyorlar ola bilər və s. Amma əgər bu qəzet ümumiyyətlə cəmiyyətdə heç bir faizdə rezonans doğurmursa, o qəzet bu cəmiyyəti ifadə edə bilmirsə, o cür qəzetlərə pul verməyin nə mənası var ki? İndi də saytlar da həmçinin. Əvvəla mən sizə deyim ki, məsələn, sayt böyük bir elektron məkandır, virtual məkandır. Burada əlbəttə yaxşı maraqlı saytlar da var, cəmaat oradan informasiya ala bilir, amma doğrudan heç bir yəni, mənası olmayan deməli, saytlar da var. Yə, o pulu biz kimə verəcəyik, hansı kriteriyalar olacaq? O da mı qəzetlərlə bağlı bölgüdə müəyyən olunmuş deməli, kriteriyalarla veriləcək o pullar? Yəni, əslində yaxşı saytları stimullaşdırmaq lazımdır ki, onlar dövlət maliyyəsini alsınlar, çünki bizdə reklam bazarı yoxdur. Normal halda mətbuat əslində dövlətdən pul almamalıdır ki, mən sənə pul verim və bu da hakimiyyətin müəyyən qolları ilə bağlı olan bir situasiyadır, ayrı-ayrı məmurlarla bağlı olan situasiyadır ki, hə, biz bu pulu sizə veririk, amma siz məmurları tənqid eləməyin, qüsurları göstərməyin filan. Ya, bu düzgün deyil, axı, mətbuatın, biz dedik, o funksiyası ki var, bəs cəmiyyət nədən xəbər tutmalıdır ki, bu dövlət orqanları necə işləyir, hakimiyyət qurumları necə işləyir, ölkədə hansı problemlər həll olunur. Yəni, doğrudan mı hər şey belə çox işıqlıdır, günəşlidir, xoşbəxtdir, firavandır, rahatdır? Elə olsaydı, onda iş, ümumiyyətlə bu cəmiyyətdə qəzet lazım olmazdı. Qəzet, mətbuat xalqın adından ictimai nəzarətçi funksiyasını yerinə yetirir. Bizim hörmətli prezident yəni görüşlərində insanlara deyir, yəni ictimai nəzarət həyata keçirin, fikirlərinizi deyin, nöqsanları göstərin. Yəni bəs əgər bunu göstərmirsə bu mətbuat və bununla bu maliyyəni ayıran dövlət başçısına kömək eləmirsə və eləyə bilmirsə, onda bunlara pul verməyin nə mənası var ki? Yəni, məsəl üçün, tutaq ki, bir orta məktəb müəllimi, tutaq ki, ibtidai sinif müəlliminin gördüyü işi də götürək, həmin o qəzetlərin işini də götürək. Yəni, heç olmasa o ibtidai sinif müəllimin hərf öyrədir, hesab öyrədir, əlifbanı yazmağı, düşünməyi, müəyyən bacarıqları öyrədir və s. Elə ondandırsa biz o pulları yönəldə bilərik təhsildə həmin o ibtidai sinif müəllimlərinə, ya səhiyyədə çox bacarıqlı bizim cərrahlar var, həkimlər var, tibb bacılar var. Yəni, bəzən çox ağır situasiyalarda insanları xilas edirlər. Mən əlbəttə dövlət məsələlərlə danışıram ki, orada maaş lazım olan səviyyədə deyil, amma tutaq ki, onların maaşını yüksək səviyyəyə qaldırmaq olar. Yəni, çünki onların işinin səmərəsi var. Yəni, istənilən vəziyyət belədir. Əgər mən bir şey pul qoyuramsa, onun bir effekti olmalıdır, səmərəsi olmalıdır, onun bir xeyri olmalıdır. Bu xeyir nədən ibarətdir? Əgər cəmiyyətdə bu qəzetlər bu cəmiyyətin nələrə getməsi üçün çaba göstərirsə, səy göstərirsə, bu yaxşıdır. Yox, əgər sadəcə bu bir qrup insanların pul alıb yaşaması, dolanması üçündürsə, əlbəttə bu təbii ki, özünü doğrultmur. Desəm, biraz çox danışdım, hə? Xoşdur. Mətbuat Şurasının sədr müavini Müşfiq Ələsgərli bildirib ki, şəffaflıq təmin olunacaq bu barədə. Necə düşünürsünüz? Ayrı seçkilik olacaqmı vəsait ayrılmasında? Necə ki, mənzillərin bölüşdürülməsində olduğu kimi, yəni ayrı seçkilik olacaqmı?
Bilirsiniz, indi Müşfiq bəy deyir desin də indi bizim mən o ideal deyiləm, bu pul düz bölünmür, yaxşı bölünmür. Yəni biraz məsələyə konseptual yanaşmaq istəyirəm. İndi məsələn nə bölürlər, hə orada görürsüz narazılıqlar olur. Məlum olur ki, kimsə təkcə redaksiyanın işçisinə yox, nə bilim xalası qızına, əmsi oğluna. Belə söhbətlər ortaya çıxanda doğrudan adam belə heyrətə gəlir ki, bu miqyasda və dövlətin müəyyən elədiyi bu sosial siyasətdə bu cür naqisliklərin olması utanc verici bir şeydir. İndi bunlar əsaslıdır, əsassızdır, bunlarla mənim işim yoxdur. Amma bütün hallarda pul verilən qəzetlərdə elə bir ciddi səs çıxmır. Yəni bunlar o barama qurdu kimi bu pulu alırlar və onu çox belə yavaş-yavaş yəni həzm edirlər. Amma bu saytlara, yenə dedirəm mən o fikrimi qayıdıram ki, saytlara 1 milyon azdır. Bir də bir şey var da, deyir ki, Allah verdikcə bəndə gümana gəlir. İndi prezident bu kivə dəstək fonduna ildə 5 milyon, 6 milyon pul ayırır. Burada da indi deyirlər şəffafdır, nə bilim, fərdi yazı, müsabiqələr olur, nə bilim, toplaşıb bayram keçirdirlər. Bunlar hamısı normal şeylərdir. Amma qoy xərcləsinlər filan. Amma məsələn, bugün dövlətin strateji siyasəti ilə bağlı o qəzetlərdə ciddi yazılar gedirmi? Bu dövlətin qüdrətinin artmasına xidmət edirmi o yazılar? Biz bu böyük bir qlobal bir dünyada yaşayırıq. Sağımızda, solumuzda gedən prosesləri bilirik. Yəni bu qəzetlər nə dərəcədə maarifçilik funksiyası yerinə yetirə bilir? Nə dərəcədə bu cəmiyyəti maarifləndirir? Nə dərəcədə bax o nöqsanları tənqid edə bilir? Saytlarla bağlı məsələn, bizim saytlar hələ oturuşmamış bir çox medianın oturuşmamış bir sahəsidir. Nə mənada oturuşmamış deyirəm? Çünki sistemdə ciddi problemlər var. Nəyi nəzərdə tuturam? İşin təşkili, xəbərlərin alınması, dil üslub məsələləri, tənqidi yazıların olması, tənqiddən çıxan nəticələr, bunların işıqlandırılması, maraqlı analitik yazılar, cəmiyyətin bütövlükdə deməli ifadə olunması, saytlara indi bu trimedia imkanları var, yeni media prinsipləri ilə çalışır bunlar, onlayn imkanlar var, xəbərlər tez-tez yenilənir və s. Amma bunlar nə dərəcədə peşəkar aparılır? Yəni bir sayt gün ərzində neçə orijinal material çap eləyir? Nə dərəcədə o jurnalistikanın prinsipləri ilə uyğun olaraq xəbərlər verilir? O xəbərlər doğrudan mı müəyyən peşəkarlıq baxımından müəyyən olunmuş standartlara uyğun gəlir? Yəni medianın inkişafı deyəndə, pulun xərclənməsi deyəndə biz keyfiyyətli media yaradılmasından danışmalıyıq. Yoxsa pul da aldı, qəzet aldı, nə bilim, kompüter aldı, bunları yola verdi, Bunlar əsaslı vəsaitlərdir, bu bir dəfə alınır, yəni bir neçə illər ərzində işlənir. Amma jurnalistikanı bir keyfiyyət mərhələsinə qaldırmaq, təəssüf ki, bax, o pulun ayrılmasında bunlar görünmür. Bunlar görünmür. Əslində bu pulu alan adam bəlli bir səviyyə qədər inkişaf edir, sonra özü-özünü dolandırmaq üçün yollar tapır. Reklamdır, nə bilim, layihələrdir cürbəcür. İndi baxın, saytların bir çoxunda televiziya qolları açılıb, radio səsinə verilir materiallar. Yəni, bax, o platformaların bir yerdə qovuşmağı əslində sayta qəzetdən böyük imkanlar verir. Amma bunlar bunu nə dərəcədə peşəkar eləyir? Bax, bu yoxdur. Bir xəbər saytda ya qəzetdə neçə manata ya qəpiyə başa gəlir? Yəni, bax, bunun işlənməsi o nə dərəcədə bizim müəyyən elədiyimiz, qəbul elədiyimiz və yəni ümumi cəmiyyənin qəbul elədiyi peşəkar prinsiplər var da nə dərəcədə onlara uyğun gəlir. Bax, bu baxımdan deyirəm ki, neçə illərdir kivə dəstək fonduna pul ayrılır, onlar da bu pulları deyirlər şəffaf xərcləyirik, lap yaxşı. Amma nə var ortada? Məsələn, bu yaxınlarda bizim dostumuz Yeni Nəsil Jurnalistlər Birliyinin sədri Arif Əliyev Demokrat Az deməli saytına müsahibə vermişdi. Orada mətbuatın vəziyyəti ilə də bağlı deməli suallara toxunmuşdu və yəni o bir fikir işlətmişdi ki, yəni mətbuatın inkişaf eləməməyi, yəni yerində saymağı və onun cəmiyyətdə populyarlaşmaması onu deməyə əsas verir ki,
media sahəsində müəyyən edilmiş siyasət yanlış siyasətdir. Yəni, mən dövlətin pulunu alım, bunları xərcləyim, amma nəticə olmasın və ortaya belə əcaib-əcaib qəzetlər çıxsın, onlardan da əcaib, deməli, onların belə deyək də, ortada olan kadrlar olsun, komandirlər olsun və bunlar jurnalistikadan başqa hər şeylə məşğul olsunlar. Dövlət pulunu bu cür xərcləmək olmaz. Bu cür israfçılığa yol vermək olmaz. Bütün dünyada iqtisadi böhrandan sonra hər halda Azərbaycan iqtisadiyyatı, bax o indi neftin pulunu hesabına ya siyasətin hesabına o səviyyəni saxlaya bilmişdi. Amma indi neftlə də bağlı dünyada müəyyən problemlər var. Yəni, bax, bu pullar asan qazanılmır, o büdcə elə bilə asan doldurulmur. Bunlar hamısı bizim minlərlə, milyonlarla deməli, vətəndaşlarımızın cibindən gələn pullardır. Onların verdiyi vergiləri, yəni bunu götürüb bu şəkildə küləyə vermək olmaz. Məsələn, orada Arif bəyin məqaləsində, müsahibəsində maraqlı bir nüans var idi ki, o Kivət Dəstək Fondundan əvvəl Azərbaycan mediası Cənubi Qafqazda ən güclü media idi. Məsələn, Zirkal qəzeti bəlli bir səviyyə idi. Mən özüm də bunun şahidiyəm ki, beynəlxalq tədbirlərdə filanlarda gürcülər olsun, ermənilər olsun, ruslar olsun, maldavanlar olsun. Onlar çox, yəni Zirkal qəzetini oxuyurlar və s. Hanı indi o qəzet? Yəni, doğrudan əgər biz bu medianı inkişaf elətdiririksə və eyni zamanda Zirkal kimi qəzeti vurub sıradan çıxartmağa nail oluruqsa, İndi biz buna necə deyə bilərik ki, bu siyasət doğrudur? Olmur axı. İnformasiya müharibəsindən danışırıq. Rus dilində olan mediadan danışırıq, keyfiyyətli mediadan. Hanı Zirkala səviyyəsinə çatan bir qəzet var, bir media qurumu var, yoxdur. Yəni, bax, bütün bunların hamısı biz ola bilməz ki, biz Zirkala qəzetini sıradan çıxardırıq, onun əvəzində səs qəzeti kimi neçə dənə qəzetlərə pul ayrılıq və onlar da bu cəmiyyətə heç nə vermir. Yəni, bax, bundadır problem. Məsələ şəffaflıqla deyil. Yəni, mən də şübhə eləyə bilərəm ki, o şəffaf deyil. Bir başqası da əsaslı ya əsassız deyə bilər ki, burada o pulların başında hansı oyunlar var. Bizim, mənim əsasım yoxdur bunu iddia eləyim. Amma bir başqası bunu deyə bilər. Şəffaflıq göstərici deyil. Şəffaflıq nəticənin və səmərənin olmasındadır. Bax, bu səmərə olmadığına görə, yəni bu siyasət özünü doğrultmuş kimi sayıla bilməz. 1998-ci ildən bu yana senzura ləğv olunsa da, tez-tez yazılarına görə sayt rəhbərləri çağırılıb xəbərdarlıq edilir. Necə düşünürsünüz, bəs belə olan halda bu senzura deyilmi? Bu ciddi məsələdir. Bizim saytların çox təəssüf ki, bir çoxunun rəhbəri qeyri-peşəkardır. Etik qaydaları gözləmirlər. Bilirsiniz, bəzən şikayət edirlər ki, Azərbaycanda mətbuat azadlığı, bəli, Azərbaycanda mətbuat azadlığı var. İnternet kimi bizim böyük imkanımız var, resurslar var. Amma saytların bir çoxu həqiqətən, bax, o etik qaydaları gözləmirlər. Yanlış məlumatlar yazırlar, olmayan şeylər yazırlar, fakt götürürlər, amma dəqiqləşdirmirlər. Yəni, bunlar yol verilməzdir. Bilirsiniz, nədən irəli gəlir? Bu, bir çox hallarda copy-paste-dən irəli gəlir. Bir çox hallarda qeyri-peşəkarlıqdan irəli gəlir. Sosial şəbəkədən bir məlumatı götürür, onu dəqiqləşdirmədən çap eləyir, sonra məlum olur ki, bu həqiqətə uyğun deyil, yanlışdır. Axı, jurnalistikanın elementar qaydaları var. Faktik materialların yoxlanılması. Siz bunu yoxlamalısınız. Ən aşağısı iki mənbədən yoxlamalısınız. İmkan yoxdursa, yəni ən aşağısı bir mənbədən bunun doğruluğuna əmin olmalısınız. Bu məsələnin bir tərəfidir. İkinci bir tərəf, bax, o prokuratura çağırır, xəbərdarlıq eləyir, filan eləyir. Hesab eləyirəm ki, bunlar da qanuna ziddir. Məsələn, neçə sayt bloklanıb. Yəni, bəyəm doğrunu yazanda, həqiqəti yazanda ona o cür reaksiya verərlər. Yəni, doğrudan əgər bizim KİV haqqında qanunda göstərilən maddələr pozulursa, yəni bu insanların şərəf ləyaqətini təhqir eləyən materiallar varsa, bu dövlət quruluşunu dəyişməyə, zorakı yolla dəyişməyə çağırışlar varsa filan bu halda əlbəttə prokuraturanın borcudur ki, bundan bir maraqlansın. Amma məsələn, hansısa məmur büdcədən oğurluq eləyir və sayt da bunu faktlarla yazır və yaxud kimsə doğrudan cəmiyyət üçün zərərli bir fəaliyyət göstərir, amma nədir vəzifəsi var və bunu tənqid eləyir, o zaman prokuraturanın bu şəkildə işə qarışıb o saytı bağlaması və yaxud da onun rəhbərlərini
qorxutması hesab eləm ki, yanlışdır. Cəmiyyətdə yaşayırıq, mətbuat azadlığı elan olunub, söz azadlığı var, konstitusiyanın verdiyi böyük hüquqlar var. O hüquqlar bizə deyir ki, biz cəmiyyətdə şəffaflığın olmasını təmin eləməliyik, ictimai nəzarəti gerçəkləşdirməliyik, amma heç bir halda heç bir jurnalist, heç bir sayt rəhbəri, heç bir qəzet redaktoru deməli, həqiqəti tərif eləyə bilməz. Yəni, o yalan yaza bilməz, böhtan yaza bilməz, şantaj yaza bilməz. Amma təəssüf ki, bizdə bu işlə, bax o elə Kivdən pul alan, Kiv fondundan pul alan bir çox redaktorlar birbaşa bu fəaliyyətlə məşğuldurlar. Yəni, onların yazısına baxın, bu yaxında biri yazmışdı, mən heyrət elədim ki, bu adam necə qəzet buraxır, hətta saytı, nə bilim, televiziyası filanı var. İki səhifəli bir yazda 34 qramatik, üslubi və faktik səhvdir. Yazı da başdan ayağa şantajda oxursan bunu ki, bu necə bu təfəkkürlə bu cəmiyyətdə yaşayır? Yəni, bu doğrudan dünyada bir başını qaldırıb ətrafa baxmır ki, nələr gedir bu ölkədə. Ona görə mən nə edirəm, mətbuat azadlığından sui-istifadə eləmək olmaz, dövləti zəiflədən heç bir hərəkətə yol vermək olmaz. Yəni, bunu bizim qurucu babalarımız, bizim bu cəmiyyətin mənəviyyatını, sütunlarını təşkil edən bizim böyük babalarımız yol göstəriblər. Məsələn, Üzeyir Hacıbəyev nə deyir? Mətbuatın qarşısında hansı məsələlər qoyur ki, mətbuat nə işlə məşğul olmalıdır? Bu deyir ki, bizim qəzetin, ümumiyyətlə, mətbuatın vəzifəsi nədir? Nələr öndə olmalıdır? Bir, vətən səlamətliyi, yox, vətən abadlığı, millət səlamətliyi, dövlət intizamı. Yəni, bu üç məsələ bugündə Azərbaycan mediası üçün, mətbuatı üçün aparıcı xətt olmalıdır. Biz vətənimizin abadlığın, yəni bunu duymalıyıq, bilməliyik, bunları göstərməliyik. İki, millət səlamətliyi, yəni o şey ki, millətə zərər vurur, onu tənqid eləməliyik, nöqsanları göstərməliyik və əlbəttə ki, dövlət intizamı, bu çox ciddi bir məsələdir. Yəni, sənə bu vəzifə həvalə olunubsa, sən bu millətə xidmət eləməlisin. Yoxsa millətin, cəmaatın belinə minməli deyilsin. Yəni, bir çox məmurlar təəssüf ki, bunu biraz başayaq başa düşür. Ona görə də hesab edirlər ki, bu kresloda oturan kimi həm ağıllı olurlar, həm istedadlı olurlar və həm də o dövlətin onlara etibar elədiyi vəzifədən sui-istifadə edə bilərlər. Büdcəni istədikləri kimi dağıda bilərlər, talaya bilərlər. Bax, bunların hamısını jurnalistlər tənqid eləməlidir. Qorxmadan, çəkinmədən. Mən elə bilirəm ki, olur dəfələrlə bəzən jurnalistlərə xətər yetiriləndə, bəzən prezident xəbər tutan kimi dərhal işə qarışır və ədaləti bərpa eləyir. Ona görə də biz mətbuat azadlığının qədrini bilməliyik və eyni zamanda jurnalist adının yüksəkliyini qorumalıyıq. Yəni, hər kəs, medianı təmsil edən hər kəs dürüst və ləyaqətli olmalıdır. Böhtan atmamalıdır, şantaj eləməməlidir, reket fəaliyyəti ilə məşğul olmamalıdır və dövlətin ona verdiyi hər qəpiyin də qədrini bilməlidir. Təəssüf ki, bunların heç birisi demək olar ki, bizim mətbuatda yoxdur. Jurnalistlərə xətər yetirmədən danışdınız. Camal Qaşıqçının ölümü böyük rezonansa səbəb olub. Necə düşünürsünüz? Bizdə də əvvəllər jurnalistlərin öldürülməsi halı baş verib. Hal-hazırda peşə fəaliyyətinə görə jurnalistlərin təhlükəsizliyi qorunurmu? Bu Camal Qaşıqçı bu bir başqa situasiyadır. Amma bizdə mən bir şey sevinirəm ki, jurnalistləri əvvəlki kimi döymürlər və öldürmürlər. İndi blokluyurlar saytları filanları. Hesabıram ki, bloklamaq biraz yumuşaq tədbirdir. Yəni, bu hər halda jurnalistə zərər fiziki xətər yetirməkdən və ya onu həbs eləməkdən yəni uyğun. Görün, nə qədər neçə sayt bloklanıb. Düzdür, onları tədricən açırlar və məlum olur ki, bunların bir çoxunun bağlanmasına səbəb lazımi instansiyalara yanlış məlumatların ötürülməsidir. Bax, bu bir fəlakətdir. Yəni, bu yanlış məlumatlar əsasında o jurnalist, o sayt, o kollektiv incidirlər, amma sonra məlum olur ki, belə deyil, belə də ona görə o bloklamadan blokları açırlar. Əlbəttə ki, bunların heç birisi media üçün əlverişli, rahat şərait deyil. Mən isə bilirəm ki, bütün hallarda media cəmiyyətlə, hakimiyyətlə, dövlət qurumları ilə çox normal diyaloq aparmalıdır.
Yəni qərəzsizlik əsas prinsiplərdən biri elan edirik. Yəni filankəs mənim xoşuma gəlir, onu tərifləyim, oğru da olsa, amma filankəs dürüstdür, amma mənim xoşuma gəlmir, mən onu tənqid edeyim. Bu ciddi səviyyəsizlikdir. Ona görə bu məsələlərdə media dürüst və ədalətli olmalıdır. Ədalət pozulanda balans pozulur. Tərəzinin gözü əyilir. Ondan həm media zərər çəkir, həm deməli qəzetlər əziyyət çəkir, həm də beynəlxalq səviyyəyə çıxanda dövlət də bundan əziyyət çəkir, dövlətin imicinə zərər gəlir. Ona görə yəni hər şeyi deməyin qaydası var. Bu bizdə yaxşı el məsəli var da, hovar dağa qaldırır, hovar dağdan yendirir. İndi bizim cəmiyyət təəssüf ki, biraz əsəblərin gərildiyi cəmiyyətdir. Və o cəmiyyətdə sözü normal deyəndə çox adamlar onu anlamır. Ona görə biraz intonasiya sərtləşəndə orada başqa məsələlər ortaya çıxır. Ona görə hesab edirəm ki, yəni normal cəmiyyətin yolu qarşılıqlı anlaşmadan, tənqidi doğru dürüst anlamadan və həm də tənqid edən adamın xeyirxah məqsədindən irəli gəlir. Biz tənqidi ona görə edirik ki, bu cəmiyyətə kömək eləyək. Başqaları o tənqidin qarşısını ona görə alır ki, xüsusən məmurlar, yəni onların işləklərindən, onların törətdiyi nöqsanlardan və bəzi hallarda cinayətlərdən cəmiyyət xəbər tutmasın. Bax, ən ciddi problem onlarla bağlıdır. Bunlar böyük sərvət toplayır bir çox məmurlar və onlar hesab edirlər ki, bu sərvətin hesabına jurnalistləri də susturmaq olar, dövlətin yoxlayıcı təşkilatlarına da təsir eləmək olar və bu çox ciddi bir problemdir və hesab edirəm ki, bunun qarşısının alınması çox vacibdir. Azərbaycanın beynəlxalq aləmdə nüfuzundan danışdınız. Freedom House Azərbaycan mətbuatını azad olmayan mətbuat siyahısına daxil edib. Necə düşünürsünüz, bu baskılar, mətbuatın üzərinə olan bu baskılar, qanunla tənzimləmələr bizim o siyahıda daha da geriyə düşməyimizə gətirib çıxartmayacaqmı? Bu, bilirsiniz, təkcə medianın problemi deyil. Bax, biz bayaq misal gətirdik ki, Arif Əliyev deyir ki, tənqid edib ki, media siyasəti yanlışdır. Bax, o bizim 193-cü yerə düşməyimiz, mətbuat azadlığı olmayan ölkələr siyasətinə düşməyimiz həmin o yerdilən siyasətin nəticəsidir. Mən isə bilirəm ki, Azərbaycanda normal pluralist mətbuat mümkündür. Çox ağıllı, deməli, jurnalistlər, media qurumunun rəhbərləri var və onlar həqiqətən işgüzar tənqidin hesabına bu cəmiyyətə fayda verə bilirlər. Məsələn, Mehman Əliyev, Turan agentliyinin özü gözəl jurnalistdir və eyni zamanda arada araşdırmalar aparır, məmurların qanunsuz hərəkətləri ilə bağlı tənqidi yazılar yazır və o bundan bu cəmiyyətə fayda verir. Və yaxud, məsəl üçün, bir bloger indi həbs eləyiblər onu, Mehman Hüseynov. Yəni, bu neynirdi? Bu deyirdi ki, yolu su basır, bunu təmizləmək lazımdır. Və yaxud soruşur ki, bu məmur bu villanı tikib. İndi görürsünüz, xəbərlər çıxır ki, Londonda filan kəs 30 milyard doğuruyub, o birisi 2 milyard doğuruyub, bu birisi filan yerdə, nə bilim, yarım milyarda nə bilim, nə alıb. Bax, bunlar nədən irəli gəlir? Bunlar vaxtında tənqid olunub, üzə çıxardılsaydı, bununla biz həmin o iqtisadi cinayətlərin qarşısını almaq olardı, ala bilərdik. Amma bunlar olmayanda, bax, həmin o məmurların o cür fəaliyyəti genişlənir. Bilirsiniz, bütün uğurluqlar çox vaxt gecə olur, qaranlıqda bunu eləyirlər. Niyə? Çünki işıq yoxdur, görən yoxdur. Media projektordur, işıq salır, cəmiyyətin yolunu işıqlandırır, cəmiyyətin özünü işıqlandırır. Məsəl üçün, günün gün orta çağı yerə düşmüş bir 100 manatı siz görürsünüz, onu götürüb görürsünüz ki, bu kimindir düşüb bura. Amma elə ki, baxırsınız ki, heç kim görmür, məsələn deyirəm, o pulu götürüb basır cibinə adam gedir. Niyə? Çünki baxan yoxdur. Bax, mətbuat o ictimai gözdür. O baxandır ki, bu cəmiyyətdə insanlar dürüst olsun. Dürüst olmaqla da biz cəmiyyəti də inkişaf elətdiririk, dövlətimizin də iqtisadi qüdrətinin qorunmasına kömək eləyirik. Korrupsiyanın, rüşvətxorluğun, ələyriliyin, büdcə talamaqlarının, bax, bunların qarşısını alırıq. Ona görə mən hesab edirəm ki, yalançı, saxta vətənpərvərlikdən yox, doğru, dürüst addımlardan danışmaq lazımdır. Mən filankəsdən pul alıram, ona görə gözümü yumub onu müdafiə eləməliyəm. Bu cür, bu bəsit düşüncə ilə biz bu cəmiyyəti və medianı inkişaf elətdirə bilmərik. Facebook, YouTube, Twitter və bu tip
sosial şəbəkələr olduğu halda ənənəvi medianın üzərinə bu qədər gedilməsinin hansı effekti ola bilər? Onsuz da insanlar bir yolla öz fikirlərini cəmiyyətə çatdıracaqlar. Müəyyən mənada sizlə razıyam. Yəni Facebook, başqa sosial şəbəkələr, Twitterdir, YouTube-dur. Yəni insanlar burada bu platformada öz sözlərini deyirlər. Amma ənənəvi media ictimai hadisədir. Düzdür, o sosial şəbəkələr də texnoloji bir yüksəlişin nəticəsidir, amma orada da məlumatlandırma platformasıdır. Ənənəvi mediyadan ona görə çəkindilər ki, bu qalıcı bir şeydir. Bu tarixdir, bu arxivdə qalır. Baxın, indi bu saytlara köməkdən danışırıq, amma saytda bir tənqidi material var, bir saatdan sonra onu pozurlar, yığışdırırlar. Amma qəzet çap olundu, onu pozmaq çətindir. Ya gərək yığıb yandırasın, ya kitabda bunlar gedir. Ona görə mən də düşünürəm ki, məlumat kanallarının genişləndiyi bir şəraitdə bircə yol var. Sən doğru olmalısın, dürüst olmalısın. Yəni, tənqidə əsas verən əməllərlə məşğul olmalı deyilsən. Ona görə ənənəvi medianı, nə ənənəvi medianı sıxışdırmaq olar, nə də deməli yeni medianı, yeni platformaları. Amma istifadəçilər, xüsusən sosial şəbəkədə, yəni çox qeyri-etik davranışlar var. İstəyir sayt olsun, istəyir sosial şəbəkə olsun. Yəni bunların cəmiyyətdə ən çox narazı salan bu cəhətdir ki, yəni heç bir ölçü sizi gözləmədən insanlar təhqir olunur. Xüsusən saxta profillər. İndi hər məmurun az qala, xüsusən media ilə bağlı olan məmurların çoxlu troll dəstəsi var da. Yəni bunlar Çində, Rusiyada da bu var. Görünür, o təcrübədən faydalanırlar. Bunlara 50 sentlik ordu deyirlər. Bunlara qəpik quruş verirlər, ya maaş verirlər, filan eləyirlər. Məsələn, qısqırdırlar bunu filan kəsin üstünə, filan kəsin səhifəsinə, filan. Və bunlar təbii ki, bir abırçılıqdır və bunun sonu yoxdur, bunun perspektivi yoxdur. Siz sel gələndə onu bir dayaq vura bilərsiniz, su biraz o tərəfdən keçəcək. Amma sel güclənəndə sizin o qurduğunuz istehkamı da dağıdır, aparır. Ona görə ən yaxşı yol doğru olmaqdır. Dürüst olmaq lazımdır və cəmiyyətlə diyaloq eləmək. Niyə bu cür hadisələr tox ki, Amerika cəmiyyətində yoxdur, ya Almaniyada yoxdur, ya Fransada yoxdur. Orada da sosial şəbəkə var, heç Facebooka baxan yoxdur. Məlum olur ki, Facebook iştirakçılarından ən çox kim iştirak edir? Bizim kimi sosializmin bətnindən çıxmış ölkələrdə mətbuat azadlığına deməli problemlər olan nöqtələrdə, yəni qəzetdə vermirsənsə sosial şəbəkələrdə bunlar gedir. Məncə buna bir ağıllı yanaşma lazımdır ki, yəni bu siyasəti biraz korrektə eləyəsən ki, nəticə itibarından ortaya vətəndaş dialoqu, vətəndaş həmrəyliyi və belə bir sosial harmoniya, yəni dialoq havası yaransın ki, orada da insanlar rahatca öz sözlərini deyə bilsinlər ki, dayı qışqırmağa, bağırmağa, etik qaydaları pozmağa, xüsusən söyüşlər söyməyə ehtiyac olmasın. Yəni bu insan əxlaqını zədələyir, düşüncəni zədələyir. Heç kimi əsassız yerə nə tənqid eləmək olar və söyümək isə ümumiyyətlə yol verilməzdir. Zəif adamlar söyüşdən istifadə edir, zəif adamlar şantajdan istifadə edir. İçi dolu düşünə bilən insanlar heç vaxt bu taktikadan istifadə eləmir. Yəni o bir qala kimi, dağ kimi dayanır. Yəni quru palçıqlar dəyir və düşür yerə. Ona görə bizim Facebookdakı ya sosial şəbəkələrdəki davranışımız ailədəki, cəmiyyətdəki davranışımızın davamıdır. Ona görə bu davranış nə qədər dürüst və əxlaqlı olsa, biz bir o qədər cəmiyyətə xoş mesajlar verə bilirik. Qul mənim təşəkkür edirəm, vaxt ayırıb suallarımıza cavab verdiniz. Sağ olun, uğurlar arzulayıram sizə. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladığım ki, müzakirə saatının qonağı media eksperti Qulu Məhərrəmli idi. Sağ olun, salamat qalın.